ailədə olan problemi, hə, təhlükəni, hə, qıstəqisi, ürək tutmadı, epilepsi xəstəliyidir. Bunlar o dərəcədə ağırdır. Hə, bu itlər onu hiss eləyirlər. Hansısa bir təhlükə olarsa, yəsinə qarşı ailədə. Aha. Həmin itdən demək olar ki, heç kəsində yoxdur. Yox, 100%-də. Belə deyək də, indi cuman adamı göstərək, bax, doğan. Yəni, halbuki bu ayaqdan oynadırıq. Yəni, tut dedisə, sağlı tut dedisə. Anası axtarış üzrə dünya çempionu. Bu itin anası. Bu itin anası. Axtarış üzrə dünya çempionu olubdur. Çiller, tapsan həqiqətən çillersən. Ancılı. Mən çillərinə bərabər gedəcəm. Əsas gələk, Anar, bu itlərin, belə deyim, buranı nədən yana yaratmışdın ki, əsas buranı? Buranı yaratmışdın ki, itlər yayda, qışda balalayanda, yəni yer daha da olsun yerinə, həm sərəni, qışda da üst olsun yerləri. Ana, bunlardan belə deyim, istəyən zəd olur, pay istəyən ya necə? Hə, bax, saxlayanlar belə zəhətli. Orası çox nöqtəyə toxundum. Çox adam TikTok-da, yəni Instagram-da yazdılar ki, pay ver, imkanım yoxdur. Salam, hörmətli izləyicilər. Bugün sizlər üçün fərqli bir çəkilişlər eləyəcəyik. Anar qardaşın qonağı olmuşuq, Doğan qardaşımız da buradadır. Belə deyim, Azərbaycanda belə çox da təmizin tapmaq olmuyor. Bizlər daha çox, yəni Malinos deyirik də düzdür. Belçika afçerkalardır. Burada fərqli sortlar da var. Videonun sona qədər izləyin. Yəni çox gözəl çəkilişlər olacaq. Sizləri tanıyaq qardaşlar. Qardaşım Əhmədim Anardır. Doğandır, dostumdur. Birinci dəfə elə bir bala aldıq o vaxtları. Belə deyək də, bu malino sevdasına, yəni bunu bu boyda saxlamaq, bir dənə saxlayırsan insana problem yaradır bunlar. Çünki çətindir, çox dəhşət aktiv itlərdir bunlar. Yəni bu sevdaya belə deyək də, həvəsə hardan düşdün sən? Hə, yox, birinci mən həyət evi alanda fikirləşirdim ki, hansı it cinsi saxlayım. Çünki özümdə bastoşunu evropeyski olubdur, nemetski afzarka olubdur, saxlamışam. Fikirləşirdim ki, hansısa bir cins həyətə götürüm, həm ailəyə qarşı sadiq olsun, həm uşaqlara, belə də, mehriban, uşaqlara qarşı mehriban olsun. İnternetdə baxırdım, sonra nəsə bir çuna çıxdı qabağım, o çunaya baxandan sonra bu itlər haqqında başladım. Bu Jombik'ə baxdım. Jombik'dan başqa bir dənə çuna vardı, ona da baxdım. Amma çox belə yaxşı itlərdir, mən də elə birincisi çox adamda bununla təşrif verdi, amma çox adamda bunların, indi sən sözü qutar deyərəm. Hə, bu çunadan sonra başladım bu itlər haqqında maraqlanmağa. Gördüm, nəsə belə çox ağıllı itlərdir bunlar. Nemes Qafsarkadan fərqli olaraq, Nemes Qafsarkarsa 200 ən yaxşı öyrətdikdə, 200 komanda yadda saxlayırsa, bunlar 400-dən yuxarı komanda saxlayır. Hə. Buna öyrətdiyin komanda Nemeski ilə fərqlidir ki, Nemeski komandanı öyrədirsən, həmin komandanı bir il məşğul olma, it yaddan çıxarır. Yadından çıxır, hə, yaddından çıxarır. Amma məsəl üçün buna bir komandanı öyrətdin, tez öyrənir. Yəni çox üstündə əziyyət çəkmirsən komandanı öyrədərkən. Müəyyən bir müddət keçdin, bir il, iki il keçdin, həmin komandanı heç həmin itə təkrar demə də, yəni öyrətmə. Yəni bunlar da beyinlərində qalır. Hə, qalır, hə. Ailəyə, uşağa qarşı tam fərqlidirlər. Yəni ki, epilepsi xəstəliyidir, bəzi xəstəliklər var. Hansı ki, bunlar yarım saat, 40 dəqiqə qabaqcadan hiss eləyirlər. Ailədə olan problemi, hə, təhlükəni, hə, 40 dəqiqəsi, ürək tutmadı, epilepsi xəstəliyidir. Yəni, bunlar o dərəcədə ağır olur. Hə, bu itlər onu hiss eləyirlər. Hansısa bir təhlükə olarsa, yəsinə qarşı, ailədə. Bir çox videoları da var internetdə görmüşük və yaxud digər it uşağa qarşı gedəndə bu gedir promoy-protiv qarşısını alır və yaxud da digər heyvanlardan qoruyur və yaxud insanlardan da qoruyur bu itlər. Hə, əvvəl, yəqin baxmış olarsınız, Trump Amerikan prezidenti
ən çox əsgər xilas eləyən iti. Ha, bunlar yana ha, ən çox... Buna heykəl qoyulmuşdu həmin itə. Nə qədər əsgəri xilas elədiyinə görə. Yəni həm də oradan şey eləmişdim ki, yəni, mən də bu itləri yəni, istəyirəm. Bu itim saxlayan olmalıdır. Amma məsəl üçün baxırdım internetdə, girib Belgiyanın özündəki olan itlərə baxırdım. Bizdə olan itlərə baxanda fikirləşirdim ki, yəni ki, tamam fərqlidir. Çünki bizdə çox adam bu itləri qatır. Qatışdırırlar. Hə, qara avtarka ilə qatırlar, demesik avtarka ilə qatırlar. O da bala qara maska almaqdan yana. Qara amma maska o demək deyil ki, it həmin şeydir də, qara maska. Bunlarda ən əsası xarakterdir. Xarakter. Hə, itdə bu itlərin ən əsas xüsusiyyəti xarakterdir. Bilmirəm, mən öz xamolu ola, yəni bu itlərə öyrətmək barədə, təlim vermək barədə xamolu ola bizdəkinə Malinoyə, Mayiyə öyrətdik. Və bir iki dəfə demək ilə demək olar ki, öyrəndi. Tez götürürlər. Tez götürür, dəhşət tez götürürlər bunlar. Bunlar haqqında belə bir məlumat da olub. Bunlar neçə ayında bunları cütə vurmaq məsləhətdir? Normalda erkək köpəyə 18 ayından sonra cütə vurmaq. Dişiləri əsas biz dişiləri... Dişilər də öyrədə, üçüncü... Hə, bir yaş 8 aylığında bir yaş yarımdan sonra məsləhətdir. Çünki ucaq təmiz formalaşır dişi. Ondan sonra əmələ gəlir. Formalaşmamış buranda itin cır qalır. Cır qalır. Mən vurmuşum, yəni öyle bir şey də olmuyor. Məsələn, olmayıb da. Məsələn, bir yaşında da iti... Vurmuşsan. İstəməyərək oldu, amma heç bir şey də olmadı. Heç bir problem yani. Də olmadı. Məsələn, itin gəlişməsində, böyüməsində heç bir problem olmadı. Dişi də ola bilir, amma erkəkdə olmadı. Ha, erkək, sən erkəyə cütə vurmuşsan çox çumaq. Ha, erkəkdə. Amma yox, dişi də bədən çökür axı aşağı. Bütün bədən vitaminə gedir. Videonun sona qədər istəyin, yeni, belə deyil, it doğubdu da, onun balalarını da göstərəcəyik. Onlar haqqında da, onlar başqa cinslər, onlar hansı cinslər? Yəni, rəng baxımından xasiyyətcə eynidirlər, xarakterdə eynidirlər, vidcə eynidirlər. Hal-hazırda videonu sadəcə, görürsünüz, fərqlidirlər rəngləri. Hə, sadəcə rəng fərqləri var, rəng kollan gedir, amma ikisində xasiyyətcə eynidir. Onların ölkələri də ki, Hollanddır da. Hə, Holland. Onlarda da Malino gedir adları, xasiyyətcə eynidir. Yox, onlar Holland cinsi gedir. Holland cinsi gedir sadəcə. Amma xasiyyətdir, xarakterdir, tez götürmədir, cəldlikdir, hamısında eynidir. Eynidir, hə. Eyni xasiyyətlərdə şeydir, rəngləri. Sadəcə rəng fərqləri var. Hə, bunlar biraz çətin, redki tapılan rənglərdəndir. Yəni, hər adamda bu rəngi görə bilmərsən. Yox, baxdıq, itlərə baxdım, mən indi birazdan göstərəcək. Çox keyfiyyətli itlərdir, belə deyim, satanları mən daha da çox görürəm sizlərə nisbətən. Yəni, deyib, Belçika avtarkasını baxıram ki, bu pasatkası var və hə, çox şey var, qarışıqlar, sənə sözə gəldi. Yəni, çox qarışdırırlar, amma bəlkə də var bunun nəslində elə bir şey. Amma gəlib ki, görsənir ki, pasatkası var, neməsinə qarışıq, belə hallar çoxdur. Yəni, Azərbaycanda təmizləri var, amma çox az bir saydadır. Az bir saydadır. Hə, az bir saydadır. O da kiməsə pay verilir, ya da kimsə alırsa, sonra nə bilim, başqa itlə cüt düşür, oradan 3-4 dənə ya atasının rəngində və ya anasının rəngində verir. Sonra da o qan gedir, o da verir ki, gələ Belgiskidir, o da götürür, aparır həmin iti Belgisk adı ilə. İt böyüyür, amma xarakteri Belgisk olmur. Bu itlərdə ən önəmli xarakter. Xarakterdir. Belə deyək, əsas bunları, bu itləri indi bəzilərimiz bilirik, bəzilərimiz gözəllik baxımından, bəzilərimiz belə ağıllılıq baxımından. Əsas bu itlərin, orada yəni, harada istifadə olunur bu itlər? Bu itlər ən çox fövqalada, sərhəd qoşunlarında, gömrükdə, xilas etmə, hər hansı bir xilas etmə, axtarışda, insan axtarışı, narkotik axtarışlarında. Yəni, bunların qabiliyyəti daha güclüdür. Təlim alınandan sonra, bunlara öyrədiləndən sonra, bilim, sən də indi öyrətdiklərindən hansında elə bir şey var, məsələn, bizlərdə sən tapalım. Bəli, bəli, bəli. İnşallah keçərik. Hə, indi videoda göstərərik, yəni bir şeyi gizlədərik. Gedib tapbasın. Hə, yəni ki, həyətdə alıb gizləsən. İstəyirsən, çıxardan itləri bir-bir göstərək elə həmən şeyləri. Tamam, olar, göstərə bilərik. Heç görməmişəm bu. Bu rənglər çox demək olar ki, azdır ölkədə, hər adamda yoxdur. Mən görməmişəm, heç nə bazarda, nə videolarda, heç birində görməmişdim. Hə, bunlar... Holland dediğimiz bunlar gedir də. Fiziki cəhətdən güclü olurlar. Həm də bu maksimum cəhətdən çox möhkəm olurlar. Tez komandanı götürürlər bunları. Bunlar onlardan daha da tez götürür malumlardan. Eynidir. Eynidir, hə? Götürməkləri eynidir. Amma fiziki cəhətdən bunlar daha güclü olur. Hə, daha da güclü olur. Hə, daha güclü olur.
renk bakımından da bu renk bunlar çok güzel. Gece demek olar ki bu iti çöldə görmür. Yani çıksın çölə, yani seslenmezsin ki qabaq deyik gəlir, yana gəlir. Ha, yani o şeydi, renklərində bak, həm sarılıq, həm qaralıq vardı. Ha, ona göre bunları hərbidə istifadə edirlər, en çok. En çok hərbidə istifadə olunurdu. Görməmək için. Buna diğer itlerimizi de yakından göstereyim. Bundan neçə yaşı var hal-hazırda bunun? Bu 2 yaşı var. 2 yaşı var. Hamilədir. Hamilədir, var, çöktü. Ayın 3'ü bağlamalıdır inşallah. Dekabrın 3'ü. Hollandımız bağlayıbdır. İndi onu da göstereyim. O Hollanddan demək olar ki, ölkədə... Yoxdur da. Yoxdur, o farklı biraz böyük təyidir. O gəlmədi, oradan gəlmədi. Gəlmədi. Həmin itdən demək olar ki, heç kəsdə yoxdur. Yoxdur. 100%-də. Yəni sözümüz artıq. Ha, bu da 8 bu da dişidir. Ha, bu da dişidir. Bu 8 aylıqdır. Ha, bu 8 aylıqdır. Bunları da yenə yaş yarımı keçəndən sonra ha, yaş yarımı keçəndən sonra bitə vuracam, ha. Ha, bu mənim ilk itimdir. Ha, ilk itim bu olubdu da. Ha, balaydı. Bunu aldım. Собачка спит, ба? Ба! Это для бачки. Сами что цехте габаха? Что он сидит? Я учила. Çox da böyle qəşək da. Ha ha, bu ən hündür demək olar ki dişidir. Ha, çox gözəl bir dişidir. Bu həyatın alfası demək olar ki. Budur da. Həyatın alfası. Yəni mən hansı iti sıralayıramsa gəlir ona hadi qovalayır. Sırazı. Ha. Görürsən buna şey edirəm, əlim axıramaz sallamağa qoymuram. Belə də orijinal malinon necə seçməlidirlər ki, nətər olmalıdır? Onu da izah edə bilərsən burada. Belə bunun üstündə. Malinonun vidi. Vidi, əsas duruşluğu vidi. Qulaqlar Nemetski Astarxan qulağı kimi olmamalıdır. Hadi. Yaxın olmalıdır. Yaxın olmalıdır bunlarda. Hə, qulaqlar yaxın olmalıdır. Görüşü türkü oxşamalıdır. Ha, elə türkiyə də. Çoxsu da elə bundan xoşuna gəlmirsə də türkü yoxdur. Burun cəhəti olmalıdır. Bunların başları 10 santim yerdən keçir. Ha, 10 santim yerdən keçir. Hə, bunların heç birinə deməli ki, aşeynik vuranda bunlar çoxalırlar, aşeyniki çıxardırlar. Çıxardırlar. Hə. Ya mən nə qədər aşeynik almışam, bəlkə də nəmi? Çıxardırlar da. Hə, sunmadı bilmirəm. Hamısını çıxardırlar. Çıxardırlar. Hə, ən yaxşı sinəlikdir. İndi sinəlik üçün. Əvvəl bilmirdi. Sonra aldıqca gözümə bu alınmır, o alınmır. Disla. Bax bax. Disla. Onu o heç eləməz. Tinə yama. Bir bax. Komanda. Tinə. Komandalarda belə bilirlər. İndi komandalarda biraz da göstərərsən bizlərə. Hə, yox, iddia komandaları bilin. Hamısını özüm öyrətmişəm. Bu diğer erkeğe ceset göstereyim. Bunların sıfatları görsen hamısı uzundur. Uzundur. Ha, başları da 10 santim yerden, bu boyda 10 ha, santim yerden. 10 santim yerden. Hamısın ki, ha, yani öyle bir it yoktu bende hayatta ki. O 10 santimde o reşatka var, şimdi size gösterelim ya. Başlarını oradan çıxardırlar hamısı. Bu ikilerin de özellikler onlardır. Özellikler, zirenci olmaqları, bir dəqiqə bir yerlerinde durmamaqları. 7 metr hündürlüğe tullanırlar. Da. 7 metr hündürlüğe tullanırlar. Çox aktivitlərdir, həddindən artıq. Yəni, mən Nemetski saxlamışam deyənə də, bunu saxlayanda bu tamamı fərqli bir idi. Yəni, Nemetski ilə bunu bir tutmaq olmur. O biraz buna baxanda çox sakitdir da. Hə, Nemetski afsakı demək olar ki, 3 yaşından sonra, 4 yaşından sonra aktivliyin bab şey itirir. İtirir. Ancaq belə də sakit həyat sürür. Sakit. Amma bunlar 2 yaş yarımdır. 1 gram... Yani 2 yaş yarımdır. Bunun bəzi mənə çoxsu şəhərlərdə yazmış ki, bu sənlik deyil. Məsələn, bir vaxtdan sonra bunlar biraz aqressivləşir sahibinə qarşı. Evet, yəni o şeylər yəqin bunu böyütməkdən çox şey asılıdır da. Verdiyin tərbiyədən asılıdır. Bu et verdiyin tərbiyədən asılıdır. Get. Ha, yəni nə cür tərbiyə versən ucuz olacaq. Amma aqressivlik yoxdur. Amma məndə məsələn uşaqlardan hansısa həyətdə ağlasın, bunlar özlərini danışır, uşaq niyə ağlayır?
Yani uşaqlara karşı elə həssasdırlar. Şeyimizi de göstereyim, o çok böyle güzel maskalıdır. Bu da maskalı demek olur. Bu ölçekten demek olur, keşkeste yoktu. Yoktu da. Ha, 100%. 100%. Bizim de mayamız kızışan vaxtı çatırıq elə ölçeyle kütə vurarıq. Anası axtarış üzrə dünya çempionu. Bu itin anası. Bu itin anası. Axtarış üzrə dünya çempionu olubdu. Bu bizim killerdir. Killer. Hə, ən ağıllısı, necə deyirlər. Ən gözəli. Hə, ev çəkdi də da bu. Hə, buna görə məni çox adam zəif vurur ki, aha. Hə, bəs sizin itirən mənim itimiz fəsq eləməyə mən razılıq vermirəm. Hə, bağla istəyən buyurub bağla götürə bilər, amma cütə vermirəm. Hə. Cütə verilmir amma. Hə. Bunun neçə yaşı var erkəyin? Erkək 2 yaş yarım. 2 yaş yarımdır. Hə, 2 yaş yarımdır. Bu dişi bəs bu? Bu baladır, bu 2 baladır. Baların içində məndə 16 tən bala var idi. Hə? Bu baların rənginə görə satmadım, saxladım özüm. Hə, bir rəngi var demə oğullar sələ. Hə, bu rəngdən bu da dişidir, erkəkdir bu? Bu dişidir, dişidir. Baladır. Hə. Bu rəngdən demə oğullar şey kəsdə yoxdur, çox dişi. Gözəl rəngi var. Hə, 5 aylıq altın dayındadır. Hə, bu killerin qızıdır. Hə, bunun qızıdır da bu, erkəyin qızıdır. Killer. Killer də qəşəng tam. İndi killerin də nə bazarı göstərək. Hə, bazarıq lan keçək göstərək izləyicilərimizə. Problem yox. Otur. Çiller əla. Bundan mağara o bırak. Geri git. İki metre kadar rahat kalkar. Ucu olar ha? Ha, bunu ben öğretmiştim. 3.50 tullanır. Ha, rahat kalkır ha. Sonra gördüm ki rezervoru çatır. Dedim ki yok, biraz meşgul ettim ki tullanmıyor. Burası yeri de bana gerek yok. Kabanda vermeye de gerek. Elle göster tamam. Ancak elini, her hareketini göstersin eli. Bak ses çıkmıyor al hazırda. Hop. Ha, Allah çildi. Getir. Geri. Yanıma gel. Otur. Yat. Otur. Yat. Fırlan. Fırlan. Sen bile yedin. Geri. Sen? Geri. Geri. Bu hansı bundan başqa bu bacarıq əladır. Ha, bundan bu başqa bu hansılardır? Hə, indi birazdan topu gizlədərik. Hə, topu gizlədək kəssin tapsın. Sən tut bunu. Ha, heç videonu dayandırmıram ki, qoy hər kəs. Vay, mən tutdum, sən tutamıyorsun. Buraxmır. Gidən əvvəl gəl. Bırax. Çox belə zirəngitlərdir. Gör, ben gizlədim. Görməsin topu. Yox, yox. Bak, mən gözlərində yumum bunu. Üzüm tərəfi tutum. Ha, Doğan getdi. Siz qarajda sala bilərik. Killer. Tapsan həqiqətən killersən. Aha, gəlir. İstəsən öncə sən axtar əmin tapa biləcəksən. Amma killer ilə bərabər gedəcəm. Killer. Killer. Axtar. Killer. Axtar. Yəqin buralara çox gizlətmisiz. Hə. Olsun, orada da çox olsun. Onu deyim.
tapdı. Əla çillir. Mən çəkmədim. Mən də tullayım. Komandalar verəsən. Uşaqların yanında heç bir reaksiya vermir. Səssiz, ancaq hərəkətləri ilə. Bunu yüksəyə qaldırarsan. Uşaqların arasında heç bir şey, bəziləri var deyirlər ki, şey deyir, agresiv olur, nə edir, baxın, uşaqların arasında mübariz, oyna, heç də deləmir. Sən qoxmusan, qoxmusan, al, uşaqların çox gözəl də rəftar edir. Aldın, yox, olma. Aha. Ay Allah. Onlar bu neçə vaxta qədər bu hərəkətləri öyrətmək olur bunlara? 2 ayında, 2 ay tamam olmamış balanı bunlarda öyrətmək olur da. Komandaları 2 ay tamam olmasın balanı. Öyrətmək olur. Öyrətmək olur. Hə. 2 ayından da başlayaraq təlimləri. Yəni istədiyin hansısa sənə uyğundursa, hansı təlimləri istəyirsənsə bunları öyrətmək olur. Bunları yəni, tez götürür. Yəni elə bir çətin deyil ki, deyirsən ki, məşq eləyirəm, eləmir. Bir dəfə göstərirsən, bir dəfə əl hərəkətlərini eləyirsən, o ki, it başa düşür. İt böyüdükcə insanın o danışıq tempindən də, səsindən də başa düşür ki, sən buna nə deməksin? Nə demək istəyirsən? Hə. Hə. Bazar mı? Çillir abi. 3 metre 50 santim ölçmüşəm tullanır. 3 metre 50 santim tullanır. Yerindən 350 kullanır. Buradan da göstərək, anar elə itləri bax burada saxlayır. Çox belə qəşək də ağaçların zadının arasında. Yerləri də yaxşıdır, təmizdir, gözəldir. Əsas odur ki, keyfiyyətli yerləri zadı olsun. Təmizliyinə riayət eləməlisən ki, həm it təmiz olsun, həm həyəti təmiz olsun. Keyfiyyətli də yem vermək lazımdır bunlara. Həm də keyfiyyətli yemləri vermək lazımdır. Həm də məndə uşaqlar bütün günü itlərlə oynayırlar həyətlə. Heç bir problem olmur. Uşaqları çəkək bir az. Baba, çıçak ne diyorlar? Çok belə ağırladı bak. Anar, itin balası olan iti də göstərərdin, hansı şəraitdə saxlayırsan? Burada itlər çöldə, burada olurlar. Ha, burada içəridə olurlar. Siz həyətdə istəyənlər burada bəzilər bağlıdır, amma belə həyətdə başlayan buraxsan, digər videolarda. Yəni ki, həyəti zadı baxdır belə bilər, dağıtında. Öyrətməkdən asılıdır. Öyrətməkdən çox şey asılıdır. Öyrətməkdən asılıdır, sən nədir ki, öyrədirsənsə, o cürdə davam. Elədir. Olur. Mən də bala alarsam, itlər balayırsam, göstərdim sizə, ayrıca yerləri var. Hava ilə əlaqədar olaraq həm istəyir, həm soyuqdan. Hə, yəni ki, yerlərin armamasını istəyirsin deyənə, balalar yaxşı böyüsün, ölməsinlər deyənə. İndi keçərik məsələ orada. Keçək, o içəriyini göstərirsin. Balalar da var, onları da göstərərik. Hə, dünən balalayıblar.
Ana indi tut komandasını verir. Tut komandasını verir. Belə deyək də, indi cuman adamı göstərək, bax, Doğan. Yəni, halbuki bu ayaqdan oynadırıq. Yəni, tut dedisə, üçün, sahibi tut dedisə. Anar, kim oru olsun da tut dedinsə, üçün də. Komand, tut komandası verdinsə. Çil. Hə. Ha, ama... Ama 2 yıldır tanımazına bakmayarak komandayla tutur. Yine de tut deysen tutur. Diyesi deysen. Sıra ağzı deyce öyle bir tane. Tut. Dişlerine bak. Hay Allah. Ötmeyin ya, terbiyesiz. Konak gelmiş buraya, ötmeyin mi? Otur. Çok, hakikaten çok ağıllı ittiler bunlar. Elə də yaxşı verir sanır. Sən buna tut deysən, digərlər orada özlərini öldürürlər. Onlar da bilirlər bu komandaları. Bu komandaları bilir onlar da, digərlər də. Çiller bilir, çillərə bax. Ha, top getdi o tərəfə. Dur. Anar, hamısın sakit 30'dur Anar. Hamısın sakit 30'dur. Çiller sıra. Çiller sıra alır. Çillersin. Çiller dəhşət ağıllıdır. Oh. Yine çilli. İndi çeçek balaları da göstərək sizlərə. Əladlar hamısı, hamısı sağlam. Əladlar. Kimin bu cürünə belə deyək də, təsərrüfatı varsa, yəni əgər bu işi bilirsə, təsərrüfatı varsa, istəyirsə, məlumat versin, zəhvursunlar. Gələk, çeçək. Baxın, uşaqlar da bir yerdədirlər. Heç bir şey eləmirlər uşaqlara. Təlim neyid? Yəni, belədir. Çillək, gəl. Çeçək indi. Digər o Holland cinsi olan, belə deyək, balalar var. Onu göstərək, videonu yekunlaşdıraq. Bu balanın çox çox rəngi var. Aha. Kişi neyin istəyən tutursa ayağından, aha. Hə. Ah, heç bir şey eləmir hə, uşaqlara. Bu da istəyir, top, kim vermir hə. Bu da topu istəyir, çillər də vermir. Onun belə deyək də, bu itləri, olan itləri harada saxlayır, onu göstərəcəyik. Onun içəri nə qədər
apariyat qazar, hər şey yerində, uşaqlar rahat otsun. İtlər üçündür də anar, bunlar xalidənlikdir, itlər üçün mütləq, yəni bu qədər it saxlayırsansa mütləq. Anarım burada, belə deyək, gözəl. İstirahat yeri. Hə, istirahat yeri, çəklikləri var, xınalı çəkliklər, az ağ çəkliklər, onlar da Kaliforniya bildirçinləri. Onlar, bunlardan az adamlar da var Kaliforniya. Hə, bu bir yaxın var, anar. Ha, anar qardaşımız, hə, anar qardaşımız verifdi. Bu çəklikləri də, hə, Allah kömək olsun. Çəkliklərdən adı pay verir. Hə, burada çəklikləri saxlayır, burada da bildirçinlər. Bunlar ancaq özəl də, uşaqlara da. Hə, elə özüm üçün, hə, günə 25-30 dəqiqə yumurtayım. Raha da, raha da olar. Əsas gələk, anar, bu itlərin, belə deyim, buranın nə dayanı yaratmışdın ki, əsas buranı? Burada, buranı yaratmışam ki, itlər yayda, qışda balalayanda, yəni yer rahat olsun deyənə, həm səhərin, isti olmasın, qışda da isti olsun yerləri. Ki, bala daha sağlam böyüsün, daha həm sağlam də böyüsün. Ananın özü də əziyyət çəkməsin burada. Yeri göstərək, bir dəmi ki, elindən də çəkim. Bax, yer bu qaydadadır, burada, dəmirdən yığılıb. Bu hazırdır da bunlar. Belə deyək. Dayalı döşəli də belə deyək. Hə, gətirib axırıb. Hər şey hazır. İt özü rahat girir, heç bir stresə zada da girmir. Hə, öfkəli bir adam zada gələndə belə stresə. Stresə zada girməsinlər. Bu sürücü şeydir. Hə, yerləri hazır. Təmizlənməyi zada da çox belə rahat qıraqlar. Yəni belə deyim də fikirləşdik də hər şey arasında da mən trap qoymuşam. Hə, hamısının arasında da traplar var. Yəni məsələn bunu götürürəm, bucaq olur. Yuyursan gedir. Yəni belə deyim planlı şəkildə olubdur da hər şey. Hə, trap. Gəlin əsas məsələ bunun açsa. Məsələn üçün ana indi gəzmək istəyir, indi ananı buraxacağıq. Hə, buraxa sənətə gəlsin. Hə. Ana indi buraxır gəzməyə. Ana budur, Holland cinsi idi da düzdür. Hə, bu Holland cinsi. Holland cinsi. Bu balalıdır, dünən bu axşam balalıdır. Bunlar çətin qıraq, çətin qıraq. Dünən olubdular da bunlar, bir günlük balalardır da. Bir günlük balalardır bunlar. Hələ sütbası tamam olmuyor demək olur. Sütbası tamam deyil. Dünən elə yuxsuz olmuşuq, bütün günə də bu itin yanında olmuşuq ki. Neçə dənə bala veribdi? 12 dənə baladır. 12 dənə, maşallah deyək. 12 dənə baladır. 12, neçə erkək, neçə dişi veribdir? Deməli, 7 erkəkdir. 5 dənə də dişidir. Əladlar. Hə, balan hamısı da sağlamdır. Yəni, ölüm olmayıbdır da bunlar da? Yox, ölüm olmayıbdır, hamısı sağlamdır. Bunların neçə günə qədər belə nəzarət olmalıdır? Demək olar ki, böyüyənə kimi nəzarət olunmalıdır. Yox, belə ciddi nəzarət. Ciddi nəzarət, bir 10 gün. 10 gün, 15 gün. 10 gün, 15 gün. 10 gün, 15 gün nəzarət olmalıdır ki, bu ballar hərdə çoxdur balı həm də. Az olsaydı, deyərdin, hə. Ana, buna ballar bir-bir hamısı tutmalsan ki, anasını südəmsin. Yəni, biri çox yiyir, o birisi yiyə bilmir, biraz inkişafdan alır. Yəni, nəzarət eləyəsək ki, hamısının qarını çox olsun. Hə, yem yeməz, sağalsızlıq olacaq. Hə, hərəkətsiz olur, hə. Bala ucə, elə üçün ucə az olur, halsız olur, biz insan halsız olur, hal olur, vaxtlarda da eləyəcək. Bu itə sevgin olmasa, yəni həvəsin olmasa, bundan bu qədər nazı ilə oynamaq, ana da yəni, çox çətin olur. Rahatdır, yəni ki, bu ana neçənci, belə deyək, balasıdır verir, neçənci partiya balasıdır verir. İkinci balasıdır. Hə, ikinci partiyadır, balası verir. Bağlamışlar, bu ikinci balasıdır. Sınıfə bağlardan doğanda bir ikisi ölü doğuldu, yəni qarında. Hə, qarında ölü doğuldu. Hə, ölü doğuldu. Amma bu dəfə maşallah hamısı hamısı yaxşı. Hə. Təcrübə qazandı da, belə deyək də. Hə, də həm təcrübə qazandı, həm ananın özü də. Bu Holland cinsi yeri, yəni çox, bu sizin sifətini görürsünüz, yəni nazik, incə, hər bir şey. Bunun yerişi də Ərəb Atakimləri yeridir. İlk yeridir. Yerişi də, hə, çox gözəldir. Bundan demək olar ki, ölkədə heç kəsdə yoxdur. Demək olar ki, yoxdur, heç kəsdə yoxdur. Bəlkə kimisə bağında var, yalan deyərəm də, yəni ki. Amma görünən yoxdur da. Görünən yoxdur, görünən yoxdur. Yəni görünən yerdə yoxdur. O üçün kimisə gətirib bağında saxlayır, xaricdən da bundan da bəlkə də qəşəngdir, yalan deyərəm də. Amma görünən nöqtədə, yəni bundan ideal yoxdur. Görməmişik də, belə deyək də. Bu beləncik yoxdur. Ana, bunlardan belə deyim, heç istəyən zad olur, pay istəyən, ya necə? Hə, bax, saxlayandan belə zəhətli, orası çox, çox nöqtəyə toxundu. Aha. Çox adam
TikTok'da ya yani Instagram'da yazdılar. Fiverr imkanım yoktu. Yarısı da vəziyyət pisdi. Birin hədiyyə ilə, birin payına. Bu itlərə qayğı lazımdır, baxmaq lazım. Baxım üstündə nə lazımdır? Pul. Aha. Yəni bunun dərmanıdır, iynəsidir, vitaminləridir, hamısı verilməlidir. Bala, bala vaxtı olanda ən bahalı yemdən verməlisən, vitamini yemdən verməlisən. Vitamin verməlisən ki, ananın sözü daha çox olsun. Ha, yəni çox adam o pay istəyənlər deyir ki, Fiverr. Gəlsinlər bir iki gün baxsınlar, ha, sonra pay istəsin. Mən dünəndən burada olmuşam, bağların yanındakı, bu bağlarda bir də ölməsin, ya ana əziyyət çəkməsin, ya anada nəsə tutulur olmasın. Ha, ona qalxıda boyun gibi vitaminləri var ananın bir şey, hamiləlik vaxtında. Sağ ol Anar, sənə təşəkkür edirəm ki, bizi yana qəbul elədin. Gözəl bir çəkiliş oldu. Hamı da dəvət edirəm sizin kanalı izləməyə. Çox sağ ol. Çox gözəl, maraqlı kadrlar çəkirsiniz. Mən çox vaxt boşluq olanda, yəni oturub sizin kanalda olan bazara gedirsiniz, kimlərin həyətində məsəlsin olursunuz, maraqlı roliklər, zatlar çəkirsiniz, videolar. Yəni sizin də işinizdə uğurlar arzulayıram. Təşəkkür edirəm Allah üçün. Bol bol tıklamalar deyirəm. Like. Like-lar olsun. İnşallah səhifə bugünkü gündə izlədiyiniz 1000-sə həmi milyonlar i̇nşallah. Bu tərəf olsun. İnşallah. Qismətimizdə varsa olacaq inşallah. 10 qatına vurulsun. Hə, Allah köməyin olsun. Təşəkkür edirəm. Belə deyim də indi Anar desin də burada. Çoxsu deyir ki, qardaş, gəl çəkək, prosto mən utanıram mənə göstərməyə və yaxud neyinə. Yəni burada heç bir utanmalı, çəkinməli, heç bir şey yoxdur da yəni. Burada bu əgər bu şeyi saxlayırsansa, keyfiyyətinə belə deyim də inanırsansa, əlbəttə anını açıq göstərəsən. Belə görməlidirlər ki, bizdə belə bir şeylər var. Bizim hə, videolarımıza xaricilər baxır. Bu iti görür, amma bilmir hardan. Bilmir, hə, yəni çox adamlar tapa bilmir. Sağ ol ana, təşəkkür edirəm. Allah köməyin olsun. Sağ ol, Allah köməyin olsun. Təşəkkür edirəm. Sağ olun uşaqlar. Sağ ol, Çibala, sağ ol. Sağ olun. Paka, paka.